Vətəndaşların əksəriyyəti pensiya yaşına çatmasına baxmayaraq, hələ də aldıqları pensiya ilə bağlı bəzi məqamları bilmirlər. Maraqlıdır görəsən mövcud qanunvericilikdə ailə başçısınınən itirmiş şəxs onun pensiyasını almaq hüququna malikdirmidirmi? Ümumiyyətə dünyasını dəyişmiş ailə başçısının pensiyasını kimlər ala bilər? Bu barədə hüququşuna, bank və maliyyə məsələləri üzrə ekspert Əkrəm Həsənov referans açıqlamasında bildirib ki, övladları 18 yaşına çatmamış şəxslər eyni zamanda ər və ya qadın öz həyatını itirdiyinə görə onun pensiyasını almaq hüququ var. Təəssüflər olsun ki, bəzi hallarda, xüsusilə bölgələrdə insanların bu sahədə savadsız və məlumatsız olması onları qanunla bağlı bir sıra məsələlərdən xəbərsiz qoyur. Yoldaşı vəfat edən şəxs istər qadın olsun, istərsə də kişi. Ər-arvad özü də pensiya alırsa, həmin şəxs vəfat etmiş ərinin pensiyasını ala bilər. Bu eyni zamanda kişi üçün də keçərlidir. Ər də vəfat etmiş arvadının pensiyasını ala bilər. Lakin burada bir nüans mövcuddur. Əgər vəfat edən şəxsin pensiyasına alacaq olan şəxsin aldığı pensiyadan çoxdursa, o zaman ala bilər. Yəni məsəl üçün kişinin pensiyası 600 manat idi, arvadın pensiyası isə 400 manatdır. Və kişi dünyasını dəyişdi. Bu zaman qadın Dövlət Sosial Müdafiə Fonduna müraciət edərək dünyasına dəyişmiş həyat yoldaşının pensiyasını özü ala bilər, lakin bu zaman öz aldığı pensiyadan imtina etməli olacaq. Dövlət Xəbər Şinas bildirib ki, 18 yaşına çatmamış, yəni himayədə olan uşaqlar da vəfat edəndə öz ata və ya analarının pensiyasını ala bilərlər. Onun sözlərinə görə 18 yaşına çatmamış, 18 yaşına çatana dək olan şəxslərin ailə başçısını itirməyinə görə əmək pensiyası almaq hüququ var.